Hər vaxtınız xeyir. Bugün Azərbaycanda Xocalı faciəsinin 25-ci il dövümü tamam olur və bugün biz 25 il əvvəl ərazimizdə baş verən vəhşilikləri yada salmalı və qurbanları, şəhidlərin xatirəsini yad etməliydik. Lakin elə bugün cəbhədə yeni döyüşlər baş verdi və biz yeni şəhidlər verdik. Bugün fevralın 25-i cəbhədə nələr baş verib, itkilər nə qədərdir və bu əməliyyatların arxasında nə dayanır? Bunları başa düşmək üçün biz ilk növbədə Bakıdan hərbi ekspert Üzeyir Cəfərovla söhbət edirik. Duran onlar, deməli, əvvəl Ağdam tərtər istiqamətində orada uğursuzluğa düşər olandan sonra isə Xocavənd Füzuli istiqamətində, yəni bizim qoşunlarımızın təmas xəttində ön, belə deyək də, yoxlama postları var. Yəni qoşunların təmas xəttində bəzi komandirlər postlar qururlar və o postları artilleriya atəşindən atəşə məruz qoyublar və bugün çoxsaylı o söz-söhbətə də səbəb olmuş neytral mövqədə Azərbaycan hərbiçilərinin meyitlərinin qalması ifadəsi də məhz həmin hadisə ilə yəni bağlıdır. Yəni Azərbaycan meyitlərinin olması təsdiq olunur. Bəli, Azərbaycan Müdafiə Nazirliyi özü yəni itkilərin olmasını rəsmən bəyan edib. Sayı açıqlanmasa da biz təqribi bilirik ki, bizim itkilərimizin sayı düşməndən 7 dəfə azdır. Yəni hətta mən üzərimə belə bir məsuliyyət də götürüb deyə bilərəm ki, 5 nəfər zabit və əskərimiz həlak olub və bir neçə yaralımız var. Amma düşmənin itkiləri isə özləri də rəsmi şəkildə təsdiq eləməsələr də, amma dəqiq məlumatdır ki, 25-30 arası yəni düşmənin itkiləri var və o yaralı və ölüləri həm ümumiyyətlə itki olduğunu təsdiqləmirlər. Üzeyir bəy, mən Ermənistan Müdafiə Nazirliyinin mənbələrinə baxıram, ümumiyyətlə itki olduğunu təsdiqləmirlər. Yəni bizdə Mən çox üzr istəyirəm. Mən sizə bir məsələni qeyd edeyim ki, 2016-cı ilin aprel ayında da itkilər olanda Ermənistan Müdafiə Nazirliyinin onun başından yekə danışan Artsur Havanisyanı mətbuat katibi, hansı ki ümumiyyətlə yəni nəzarətdən çıxıb və bilirsiniz ki, dünənləri o belə deyək, rəsmi qurumun təmsilçisi olmağa baxmayaraq öz belə deyək də Vigen Sarkisyanı heç vecinə almadan başqa bir ölkənin, hətta düşmən ölkənin müdafiə naziri ilə bağlı çox tərbiyəsiz, çox ədəbsiz ifadələr işlədib. Bu, bundan əvvəl də var idi, amma Seyran Ahaniyandan o çəkinirdi, amma Vigen Sarkisyan həm ondan yaşda kiçikdi, həm də ki, Ermənistan Müdafiə Nazirliyində bugünləri çox böyük anarxiya hökm sürür və Ermənistan Müdafiə Nazirliyi heç bir halda öz itkilərini indiki məqamda etiraf etməyəcək və bu mümkün deyil. Siz özünüz də bunun şahidi olacaqsınız. Siz özünüz də bunun şahidi olacaqsınız ki, sabah birisi gün onlar bu və ya digər formada itkilərini yavaş-yavaş etiraf eləməyə başlayacaqlar. Siz dediniz ki, Azərbaycan tərəfindən 5 nəfər, yəni o bu şəxslərin, bizim öldürülən əskərlərimizin adları, kimliyi nə zaman məlum olacaq və ailələr bu barədə xəbərdar edilibmi? Mən sizə bir şey deyim ki, yəni Azərbaycan Müdafiə Nazirliyi öz zabit və əskərlərinin ölüm faktını gizlətmir. Yaxın saatlarda adları ilə, familiyaları ilə də ictimaiyyətə açıqlanacaq. Mənim o səlahiyyətim də, ixtiyarım da yoxdur o şəxslərin adlarını indi açıqlayan, baxmayaraq ki, mən onları... Bəli, çox sağ ol, biz başa düşürük vəziyyəti, amma eyni zamanda biz sizə minnətdarıq ki, bu vəziyyətdə, yəni informasiya qıtlığı şəraitində siz öz biliyinizlə bizimlə bölüşürsünüz. Mən bilirəm ki, bu günləri hər iki tərəfdən iki video paylaşılıb, həm Azərbaycan Müdafiə Nazirliyinin öz videosu və eyni zamanda Ermənistan Müdafiə Nazirliyinin öz videosu. Mən istərdim ki, biz o videoları sizinlə bir yerdə bizə şərh eləyəsiniz ki, biz onları necə yozmalıyıq. Əvvəla başlıq Azərbaycan tərəfinin videosundan. Həmin videonu mən indi xahiş edəcəm ki, göstərsinlər. Bəli, həmin dadırs, bu idi Ermənistanındır, zəhmət olmasa o biri xət. Bəli, bax bu videonu. Bax, burada deyilir ki, pilotsuz bir obyekt vurulubdur. Xahiş edirəm, bax, deyin biz, çünki bura baxırıq və görürük ki, nəsə partladı, bəli, bir partlayış effekti var, ondan sonra tüstü, duman qalxmaqdadır. Nədən söhbət gedir, nə obyektdir bu və onun əhəmiyyəti nədir və ümumiyyətlə, bu, bugünkü döyüş barədə bizə hansı informasiyanı verir?
zəhmət olmasa bu barədə? Bilirsiniz, mən çox istərdim ki, bunu rəsmi şəxslər yəni şərh eləsinlər, amma mən o istiqamətdə, məhz o istiqamətdə 94-cü ildə döyüşlərdə iştirak etmiş bir şəxs kimi deyə bilərəm ki, yəni həqiqətən də o düşmən nəzarətində olan Azərbaycan əraziləridir və atəşdə məhz həmin, belə deyək də, o nöqtələr müəyyən olunduqdan sonra, yəni zərərsizləşdirib. Ermənistan silahlı qüvvələrinin atəş nöqtəsi və orada da göstərilib, Azərbaycan Müdafiə Nazirliyi də göstərib, atəş nöqtəsi, yəni məhv edilib. Pilotsuz uçan aparat da, yəni Azərbaycan hərbiçiləri tərəfindən zərərsizləşdirilib. Bir sözlə yenə də deyirəm ki, bu müharibənin qaydalarıdır ki, tərəflər maksimum çalışırlar ki, məlumatlarda bir qədər ehtiyatlı davransınlar. Bu da müharibədir. İndi yəqin ki, sabaha hər iki tərəf, həm Azərbaycan Müdafiə Nazirliyi, həm də Ermənistan tərəfi günün yekunu olaraq müəyyən məlumatlar açıqlayacaqlar. Yəni, bunun burada gizlətməyin adı da yoxdur. Bizim nədənsə çəkinəcəyimiz də bir şey yoxdur. Onu da qeyd edeyim ki, Azərbaycan zabitləri və əskərləri öz torpaqlarında şəhid olublar. Amma Ermənistanın əskər və zabitləri, həm Qarabağdan, həm Ermənistanla olanlar isə işğalçı statusu ilə, yəni həyatlarını itiriblər. Onlara heç rəhmət də düşmür. Çünki Azərbaycan tərəfi dəfələrlə onları xəbərdar etmişdi ki, əgər onlar ölmək istəmirlərsə, öz ərazilərinə çəkilməlidirlər. Çox təəssüflər olsun ki, bu günləri Ermənistanda oynanılan oyunların qurbanı həm erməni gəncləri, erməni vətəndaşları, həm də Azərbaycan hərbiçiləri olurlar. Üzə bilə, mən eyni zamanda keçmək istəyirəm Ermənistan tərəfinin yaydığı bu video təsvir. Əlbəttə ki, biz bu video təsvirin həqiqət olub olmadığını bilmirik, o qarşı tərəfdən açıqlanıb. Eyni zamanda bilmək istəyirəm ki, siz ekspert kimi ona baxanda nəyi görürsünüz? Bax, biz burada görürük ki, obyekt işarələnib və daha da sonra o həmin atəş nəticəsində bunun məhv edildiyi, həmin nöqtənin məhv edildiyi iddia edilir və eyni zamanda itkinin məhz orada baş verdiyi iddia edilir. Şəkilləri də hətta dərdir. Şəkilləri də dərc eləyiblər. Bilirsiniz, mən sizə bir şey deyim ki, mən də baxdım o videoya və açığın deyim ki, 2 dəqiqə 34 saniyə ərzində, yəni onların o yerləşdirdiyi videoda düz əməlli, yəni o qırmızı xətlə hansısa ağ belə deyək də o hərəkətləri göstərirlər. Əvvəla yenə də deyirəm ki, bizim Azərbaycan əskərləri orada hər hansı bir, yəni onlar dediyi kimi diversiya kəşfiyyat diversi xarakterli hansısa bir hərəkət etməyiblər. Bizim mövqələrimizin bir neçə adımlığında bu hərbin... Yəni ki, Azərbaycanın diversi etməsini və Azərbaycan tərəfinin atəşi başlamasını necəsə bu təsdiq etməkdən ötürdümü? Sizcə bunun məqsədi nədir, bax, bunu yayımlamaqdan? Bu videonu onlar göz subut kimi ortaya qoyublar ki, baxın, görün, bu deməli, Azərbaycan tərəfi deməli, diversiya. Əvvəla özləri özlərinə gülünc vəziyyətə qoyurlar. Neytral ərazidə hansı diversiyadan söhbət gedə bilir? Yalnız və yalnız nəzarət altında. Özləri də qırmızı xətti çəkiblər. Siz diqqət yetirdinizsə o dairənin içində, yəni bunların ön xəttinə hələ qalmış özlərini çox gülünc vəziyyətə qoyurlar. Əgər belə deyək də, bunların nəzarəti altında olmuş əraziyə bizim hərbi qulluqçular keçsəydi, orada onlar zərərsizləşdirsəydi, bu başqa məsələ idi. Amma özləri də qırmızı xətlə, öz ağılları çərçivəsində hətta məsxərəyə qoyurlar ki, bu Azərbaycan, belə deyək də, bu ön xətdə çıxarılmış növbətçi post nə deməkdir? Hərbidən anlayışları yoxdursa, otursunlar hərbini, qanunları oxusunlar, orada da göstərirlər ki, 181 sayılı hərbi hissənin kəşfiyyat rəisi Mayor Abdullayev, deməli kəşfiyyat rotasının, bəli, adların, familiyaların göstərilər. Amma mən yenə də deyirəm ki, bu təsdiqlənirmi? Mən sizə bir şey deyim, o istiqamətdə hər iki tərəfdə kimin kim olduğu bəllidir. Formulyar deyilən bir sənəd var. Sıravi əskərindən briqada komandirinə, hətta birləşmə komandirinə qədər hamı bilir ki, kim kimdir. Mən də bu dəqiqə indi sizə 15 dənə familiya saya bilərəm ki, kimlər həyatını itirib, erməni tərəfi əgər onu təqzib eləyə bilərsə, mən inanmıram, yəni onlar təqzib eləsinlər. Amma onlar götürüblər, belə deyək də, məhz
Xocavənd Füzuli istiqaməti düşür. Qoşunların, yəni adı çəkilən hərbi hissənin belə deyildi, müdafiə zolağına və başlayıblar ki, orada Mayor Abdullayevdir, baş leytinan deməli Həşimlidir, kəşfiyyatçı Ad Hüseynov yazıblar. Bəs obrusular hanı? Belə götürəydi. Biz gizlət Yeşil Dvoy Vayanaslujşik Adiniz Katorux Sapyor. Bu sanki elə bir ki, bunların yanında olur. Yaxşı, bunlar hansı bu kəşfiyyat diversi xarakterindən gedən belə deyildə mayor ora niyə gedirdi və yaxud da ki, baş leytinant niyə gedirdi? Üzər bəyəm, ümumiyyətlə, axı, biz bilirik ki, hər halda, yəqin ki, bu haradasa biraz gözlənilən idi ki, biz qarşıdan fevralın 25-i yaxınlaşır, 25-idir bugün, fevralın 26-sı Azərbaycan tərəfi üçün bu böyük bir Xocalı il dönümüdür. Ermənilər də öz tərəfindən Sumqayıt il dönümünü, Sumqayıt qisası barədə danışırlar. Yəni, hər iki tərəfdən biz bilirik ki, hal-hazırda emosiyaların intensiv olduğu bir vaxta təsadüf edir. Yəni, bu baxımdan siz bunu təsadüf sayırsınızmı, yoxsa bu, yəni, hərbi ekspert kimi sizcə hərbi mənbələr üçün bu gözlənilən təhlükəyə hazırlıq gedirdimi? Azərbaycan tərəfi onsuz da belə deyək də hazır vəziyyətdədir. Biz ötən ilin aprelində buraxdığımız səhvi bu dəfə buraxmaq fikrində deyilik. Yəni ötən ilin aprelində biz beynəlxalq qurumların başda Rusiya olmaqla yağlı vədlərinə işğalçı ilə bağlı müəyyən addımlar atacağına bir növ inandıq. Amma onlar çox namərdcəsinə, yəni Azərbaycanı faktiki olaraq, belə deyək də, Azərbaycana qarşı xəyanət yolunu tutdular. Bu, biz bəlkə də ötən ilin aprelində Rusiyanın o çağırışlarına, Ermənistanın yalvarışlarına baxmasaydıq, ən azından 3 rayon bugünləri Azərbaycan silahlı qüvvələrinin Azərbaycanın nəzarəti altında idi. Həmin o Cəbrayıl, Füzuli və keçmiş Ağdara rayonu tam Azərbaycan silahlı qüvvələrinin nəzarətinə keçmişdi. Amma Azərbaycan yenə də səbir dözüm nümayiş etdirdi. Baxın, görün, bu müddət ərzində aprelə o qədər də çox vaxt qalmadı. Rusiya Ermənistana silahlar verib, hələ üstəlik də belə deyək də onu hansısa İskəndər raketləri ilə zenit raket kompleksləri ilə üzr istəyirəm, operativ raketlərlə deməli təchiz edib, silahlandırıb. İndi bu dəfə isə Azərbaycan tərəfi heç bir halda nə Rusiyanın, nə Fransanın, nə də Amerikanın belə deyək də nə yalvarışlarına, nə də xahişlərinə əməl etməyəcək. Bunu Azərbaycan xalqı artıq öz prezidentindən də, Ali Baş Komandanından da xahiş və tələb eləyir ki, buna son qoymaq lazımdır. Yəni, bu nə deməkdir? Baxın, görün. Siz, yəni, çox üzr istəyirəm, siz sözünüzü kəsmək üçün. Yəni, siz bunu necə yorursunuz? Bu, daha geniş bir əməliyyatın başlanğıcıdır mı? Yoxsa siz hesab edirsiniz ki, nəsə, bir qığılcım idi, ötüb keçdi? Yox, bu bugün baş verənlər növbəti Ermənistan təxribatının qarşısına alınması idi. Və mən sizə bir şey deyim. Yəni, bilirsiniz, ötən ilin Ermənistanın ATƏT qarşısında, xarici beynəlxalq qurumlar qarşısında yerinə yetirmədiyi bir öhdəli vəfa borcu var. Vəfa borcu nədən ibarət idi? Biviz, ATƏT, həmsədirlər çox çalışdılar ki, iki ölkənin prezidentini bir araya gətirsinlər, amma bu alınmadı. Və daha çox sifariş Ermənistan tərəfinə edilmişdi ki, təxribatların sayı artırılsın. Artıq, belə deyək də, yeni il gəlib, baxın, görün, iki gündən bir az qala, belə deyək də, Rusiya Nalbandyanı Moskvaya dəvət edir, Fransa Nalbandyanı Parisə dəvət edir, Amerika belə deyək, həmsədir İravanda tanışlıq məqsədi ilə getdiyi görüşdə çox sıcaq görüşlər keçirir. Hamının da məqsədi məramı aydındır. Cəbhə bölgəsində qan tökülməlidir, cəbhə bölgəsində gərginlik olmalıdır. İki prezident nəyin bahasına olursa olsun bir stol arxasına görə kiminsə vasitəsili ilə bir araya gəlməlidir. Məqsəd məram budur. Yenə deyirəm ki, Ermənistan özü də gözəl bilir ki, Azərbaycan tərəfi heç bir halda nəyin bahasına olursa olsun, hətta nə qədər şəhidlər də versə, biz yəni bu yoldan geriyə çəkilməyəcəyik ki, indi Rusiyanın və Fransanın aktiv şəkildə çalışdıqları belə deyək, o separatçılara hansısa imkanların yaradılmasına Azərbaycan tərəfi imkan verməyəcək. Aydındır. Üzər bəy, mən indi bir son sualım, bu üstünlük indi hansı tərəfdədir? Buyurun. Və ümumiyyətlə, əgər üstünlük bizdə olmasaydı, siz bunu etiraf edərdinizmi? Mən sizə bir şey deyim, üstünlük deyən yerdə siz özünüz bilirsiniz ki, yəni
bilmiyorum hansı rəqəmləri sizə səsləndirim ki, üstünlüyü, yəni prinsip etibarından siz özünüz də gözəl bilirsiniz ki, ötən həftələrdə Stockholm Sülh Araşdırmalar İnstitutunun rəqəmləri açıqlandı. Azərbaycan Ermənistanı silah alışına görə 20 dəfə üstələyib. Azərbaycan əhalisinin sayı 10 milyona çatır. Ermənistan əhalisinin rəsmi sayı belə deyək də 3 milyondan da aşağı gedir. İmkanlar yəni müqayisə olunmayan dərəcədədir. Bütün bunların yəni fonunda hansı üstünlükdür? Əgər cəbhədəki üstünlüyü siz nəzərdə tutursunuzsa, bugünkü cəbhədəki vəziyyətdə Azərbaycan üstünlüyü nəzərdə tuturam, bəli. 25 fevralda olan üstünlüyü. Hal-hazırda heç bir üstünlük yoxdur. Nə mənada yoxdur? Aktiv hərəkət yoxdur, dinamika yoxdur. Döyüşün elementləri yoxdur. Sadəcə olaraq yenə də deyirəm ki, aydındır. Bu çox vacib məqamdır. Çox sağ olun ki, bunu bizim üçün aydınlaşdırdınız. Yəni ki, bu daha geniş miqyaslı bir əməliyyatların başlanğıcı deyil və siz hesab edirsiniz ki, bir epizodik bir cəbhədə hadisə idi, baş verdi və onu bitmişmi hesab edirsiniz, yoxsa ki, necə? Yox, onun davamı sabah da ola bilər, bir iki gün də ola bilər. Bu vəziyyətdən və şəraitdən asılı olacaq. Əgər düşmən belə deyək də öz təxribatlarını davam etdirəcəksə, heç kim Azərbaycanın bu təxribatların qarşısını ala bilməyəcək. Ona görə də biz bir mənalı olaraq əgər desək ki, heçsinə baş verməyəcək, bu dilitantlıq olar. Hər şey ola bilər. Çünki düzdür, epizodik olsa da hər iki tərəfdən çox sayılı itki var. Bu itkilərə görə də yenə deyirəm ki, məsuliyyət beynəlxalq qurumlarının üzərindədir. Çox sağ ol, təşəkkür edirik. Bizimlə Bakıdan hərbi ekspert Üzeyir Cəfərov söhbət edirdi. Minnətdarıq sizə, Üzeyir bəy. Lakin sosial şəbəkələrdə rəsmi mənbələrin verdiyi məlumatlarla üst-üstə düşməyən məlumatlar paylaşılmaqdadır. Bütün bu məlumatlardan biz hansı nəticəyə gəlməliyik və əslində bu məlumatlar əsasən yaradılan ümumi mənzərə nədən ibarətdir? Bunların baş çıxarmaq üçün biz Xəzər Hərbi Araşdırmalar İnstitutunun rəhbəri, hazırda Almaniyada yaşayan hərbi ekspert Cəsur Süpürəli ilə söhbət edəcəyik. Cəsur müəllim, siz biraz əvvəl yazmışsınız ki, məlumat verdiniz ki, Azərbaycan tərəfinin itkiləri barədə Azərbaycan tərəfi ən azı 9, ermənilər isə 12 hərbçisini itirib. Zəhmət olmasa deyərdiniz, bu məlumat hardandır, nəyə əsasəndir? Bunu hərbi mənbələr tərəfindən əldə eləmişəm məlumatı, yəni bu təəssüf ki, yəni geniş məlumat verə bilmirəm bu barədə, yəni məlumatın mənbəyi barəsində, amma belə bir məlumat verildi mənə, ən azı 9 hərbi qurulusunun, yəni bir tərəfdən erməni tərəfdən 12 hərbi qurulusunun deməli belə deyək həlak olduğu məlumatı var. Yəni bu istiqamətdə həm də mən eyni tərəfdə hər iki tərəfin xüsusilə erməni tərəfinin media, onlayn mediyasını, yəni ümumiyyətlə sosial şəbəkələri araşdırdım, izlədim və müştəmə hesab edirəm ki, minimum yəni tərəflər yəni bu göstərici qədər itki veriblər. Biz biraz əvvəl Azərbaycandan başqa bir hərbi ekspertlə söhbət edirdik və onun dediyi bundan belə çıxdı ki, Azərbaycan tərəfi itki verib, lakin erməni tərəfi isə bizdən ən azı 7 dəfə çox itki verib. Yəni bu sizin dediklərinizə nə qədər dərəcədə uzlaşır? Mən hesab etmirəm ki, hazırda yəni ki, tərəflərin itkiləri arasında belə böyük fərq var. Yəni erməni tərəfinin məlumatlarında istər rəsmi, istər qeyri-rəsmi məlumatlarda, yəni bu kimi itki fərqinin olması özünü göstərmir. Siz deyirsiniz ki, sosial şəbəkələrdə toplanılan məlumatı, mən belə başa düşürəm ki, bu həlak olanlar ailələri bölüşürlər bu barədə sosial şəbəkədə və buna əsasən hansı bir rəqəmləri toplamaq olur? Çünki belə ki, siz keçən il aprel döyüşlərində də tamamilə fərqli bir rəqəm söylədiniz. Rəsmi 33 nəfərdir sizin verdiyiniz rəqəmləri, səhv etməmişsiniz, 93 əsgərdən gedirdi söhbət. İtki sayı 93-dür. Yəni siz eyni taktikadan istifadə edirsinizmi? Bəli, yəni mən qeyd etdim ki, yəni artıq yəni bizim təcrübəmiz, mənim yəni şəxsi təcrübəm artıq yəni 2003-cü ildən bu yana olan təcrübədir. Yəni təkcə yəni Azərbaycan mediyası deyil, qarşı tərəfin mediyası Azərbaycan tərəfində nə deyir və ümumiyyətlə Azərbaycan rəsmi mənbələr nə deyir? Bütün bu fikirləri, məlumatları, faktları yəni ümumiləşdirərək yəni ortaya bir məlumat çıxarma prosesidir. Yəni o baxımdan yəni bizim bu praktikamız, yəni həyat istəyimiz bu tədbir, yəni əvvəlkilər kimi, yəni eyni qaydadır. Yəni o baxımdan eyni zamanda da biz yəni qeyd edim ki, müxtəlif hərbi mənbələrlə
işləməyə cəhd edirik. Yəni ki, məlumat əldə edirik, məlumatı dəqiqləşdiririk. O baxımdan da yəni biz yəni ki, çalışırıq ki, həqiqətə yaxın olan bir məlumat ortada olsun. Çünki belə bir məqamda çoxlu dezinformasiyalar yayılır, insanları çaşdıran məlumatlar var. Yəni İstər Azərbaycan tərəfi mediyası belə bir məlumatları yayır sosial şəbəkələrdə eyni zamanda. Eyni zamanda da Ermənistan tərəfindən də xeyli sayda taşdırıcı məlumatlar ortaya yayılır. Yəni dezinformasiya müharibəsi gedir, biz sizinlə tamamilə razı ki, hər tərəf qəsdən sanki trollardan istifadə edir. Amma sizin gərdiniz qənaət nədən ibarətdir? Bugün fevralın 25-i Azərbaycanda Xocalı soyqırımının qeyd olunduğu 25-ci ildə qeyd olunduğu gün. Bu nə idi? Bu epizodik bir döyüşlər idi, yoxsa daha geniş miqyaslı əməliyyatın başlanğıcı idi? Sizin gəldiyiniz qənaət nədən ibarətdir? Hazırda olan proseslər, yəni deməli cəbhə xəttində deməli qoşunların duruş vəziyyəti, eyni zamanda hər iki ölkənin siyasi durumu, siyasi hakimiyyətlərinin atdığı addımlar, eyni zamanda hər iki ölkənin hakimiyyətinin Rusiya ilə əlaqələrinin mövcud vəziyyəti və digər məqamlar onu deməyə əsas verir ki, hər hansı yəni uzunmüddətli müharibə gözlənilmir. Yəni mən hesab edirəm ki, bu son baş verən hadisələrin, yəni əvvəlki, yəni keçən il baş verən hadisələr kimi oxşar nəticədir. Çünki ötən ildə baş verən hadisələrlə bağlı, yəni səbəblərlə bağlı çox ortada ciddi açıqlama olmadı. Mən hesab edirəm ki, bu baş verən hadisə, son hadisədə Azərbaycan və Ermənistan hakimiyyətlərinin siyasi ambisiyalarla bağlı bir məsələdir. Yəni misal üçün mən belə görünür, mən qeyd etdim ki, Bakıda 2-3 gün bundan öncə deməli vitse prezident deməli təyin olundu, birinci vitse prezident və bəllidir ki, yəni Azərbaycan hakimiyyəti daxilində vitse prezidentlik institutu uğrunda belə bir mübarizə gedir. Yəni burada tərəflər bir-birinə təsir və təzyiq göstərmə ehtimalları var. Eyni zamanda da Ermənistan siyasi hakimiyyətində də biz Ermənistanın yəni, keçməsindən əvvəl bu Ermənistanın keçməsindən əvvəl bu vitse prezident məsələsində, yəni sizin dediyinizdən belə çıxır ki, bu 4-5 vitse prezident postunun sahibi məlum olana qədər ola bilsin ki, bu içəridəki gərginlik, tartışmalar, mübarizənin göstəricisi ola bilər ki, kimsə məs hərbi yolla öz vacibliyini kiməsə sübut etməyə çalışır belədir. Bəli. Bəli, mən bir məsələni sizə deyim ki, yəni Azərbaycan Müdafiə Nazirliyində Nəzməddin Sadıqov, yəni Silahlı Qüvvələrin Baş Qərargah rəisi, Nəzməddin Sadıqov da onun rəhbərliyi etdiyi bir qanad Rusiyaya meyillidir və eyni zamanda bildiyimiz kimi, yəni bizim araşdırmalar belə göstərir ki, onlar yəni bu və digər addımları Ramiz Mehdiyevlə razılaşdırırlar bu və digər formada həyata keçirilir. İstər informasiya müharibəsinin, yəni dezinformasiya yayılması kimi məsələlər, yəni biz araşdırsaq görək ki, yəni ötən ildə belə oldu. Yəni dezinformasiyalar əsasən elə mənbələrdən gəlir ki, onlar prezident administrasiyasına bağlı mənbələrdir və informasiya ən çox yəni ilk olaraq bu mənbələrdən yəni ortaya çıxır, yəni irəli sürülür və çalışırlar ki, onlar ictimai rəyi formalaşdırsınlar və sər və ilaxirə. O baxımdan hesab edirik ki, yəni mənim şəxsi qənaətim bundan ibarətdir ki, deməli Azərbaycan hakimiyyətindəki bir qol, yəni burada Paşayevlər, Mehdiyevlər arasında olan mübarizənin bir göstəricisi də ola bilər və yaxud da digər ola bilər ki, mən bilmədiyim məqamlar da var. Amma ümumi qənaətim bundan ibarətdir ki, burada siyasi hakimiyyət daxilində olan mübarizənin bu cəbhə xəttində baş verən gərginliyə birbaşa təsiri və deməli təsiri var. Yəni mənim qənaətim bundan ibarətdir. Və eyni zamanda biz Ermənistanda da bunun buna bənzər mənzərənin şahidi oluruq ki, hər iki tərəfdə ümumiyyətlə hərbi əməliyyatların bərpa olunması və müharibə nəticə etibarilə rəhbərliklərin güclənməsi onların reytinqinin populyarlıq göstəricisinin artmasına səbəb olur və buna görə də məhz müşahidəçilər bunun siyasi alət kimi istifadə olunması təhlükəsi barədə vaxtaşırı olaraq mütəmadi olaraq xəbərdarlıq edirlər. Çox sağ olun, təşəkkür edirik. Bizimlə Almaniyadan hərbi ekspert Cəsur Sümərəlini söhbət edirdi. Minnətdarıq sizə. Beləliklə, biz iki hərbi ekspertin rəyini öyrəndik və Xocalı faciəsinin 25-ci il dönümünü qeyd etdiyimiz günün mənzərəsi təəssüf ki, belə oldu və sabah önümüzə gələn günlər ərzində biz yəqin ki, verdiyimiz itkilər barədə daha çox məlumat əldə edə biləcəyik. Gecəniz xeyirə qalsın.